Rasim, dırnaq ustam bugün dırnağımı uf elədi. Mən də ondan dalaşdım. Nigar, səninlə ciddi danışmaq istəyirəm. Xahiş eləyirəm, diqqətlə mənə qulaq as. Aha, yaxşı. Səni həqiqətən çox sevirəm. Amma axır vaxtlarda yola getmədiyimizə görə düşündüm ki, ayrılsaq bizim üçün daha yaxşı olar Başa düşürəm və... səni Rasim, mənim üçün bir problem yoxdur. Bir dəqiqə deyən ciddisən? Həri. Yəni ağlayıb yox ayrılmazat deməyəcəksən? Aman tanrım, dəlisən sən Rasim. Ayrılmaq istəyirsənsə bu təbii ki, sən verə biləcəyin qərardır və mən sənin fikirlərinə hörmətlə, izzətlə, ehtiramla yanaşıram. Bəs pis olmadın? Ya. Yəni indi sakitcə çıxıb gedə bilərəm? Yaxşı. Açığı heç belə gözləmirdim. Özündən müğayət ol. Rasim! Ayrılma səbəbi nədir? Nə? Əgər məndən ayrılırsansa, onda mənə mənlə bağlı bütün problemləri demərsən. Nə bilim, yəni axır vaxtlarda dostlarımla görüşməyə ümumiyyətlə icazə vermirdin. Demək olar hər gün bir yerdə Saxla olurdun. bir dəqiqə. Demək istəyirsən ki, mən səni çox sıxırdım. Yo, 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 Nigar, mən elə demək istəmirdim. Sən məni ümumiyyətlə sıxıb eləməmisən demək olar. Amma dediyindən elə başa düşdüm. Məncə sən bu dəqiqə əsəbisən deyə elə düşünürsən. Mən əsəbi deyiləm. Mən bu dəqiqə özümü çox yaxşı hiss eləyirəm. Mən səni sevməkdən başqa nə eləməyəcəm. Yox, sən məni sevməkdən başqa heç eləməmisən. Demək istəyirsən ki, mən Yox, səni nə eləməmişəm. Yox, sən mənim üçün hər şey eləmisən. Mən də fikirləşmişdim Ay, ki, kinoya baxarıq. Bilirsən ki, mən o mənada demək istəmirdim. İki popcorn yemirdi. Amma dedim bu gün ala. Nigar, yaxşı fikrimi dəyişdim, ayrılmıram səndən. Yaxşı, gedim popcorn hazırlayım, gəlirəm. Sən də ki duzlu olsun.